çalanlar hani. Ay başı, ay kövürler. Bura gelmez. Hani hükümet vermeldi, hiç de söz. O iki çoğuk hükümet gönderen o yer vardı, ağrıya bak hani. İki çoğuk. Ara git. Onu da Türk. 5 kilo yollamışlar özel. 5 kilo özünüz aldınız. 5 kilo yoksa 2 kilo dedik. 5 kilo da siz özünüz aldınız. 5 kilo da üstler almışlar. 5 kilo yaptım. Yer burada margarin. Onu da Türk. Margarin de aldınız. Margarin mi? Ne? Göz altı. Margarin. Yok niye anladınız? Jurnalistler gelip dedi ki bir cemaatı değil. Niye hazır ufatsız edinler? Yok belirleme. Belirleme. Niye inirsin? 16 noyabr tarixində təmas xəttində erməni silahlı qüvvələrinin atəşkəs pozması səbəbiylə şəhid olan Natiq Əliyevin nəşi bugün yaşadığı Gəncə şəhərində dəfn ediləcək. Şəhidi qarşılamaq üçün xeyli sayda insan yığışıb. Qonşusunun sözlərinə görə şəhidin dəfn mərasimi üçün dövlət tərəfindən onlara az miqdarda yağ, şəkər, tozu və ondan əlavə heç bir köməklik göstərilməyib. 10 kilo pesox göndərifdi oğlum. 5 kilo margarin. Onu ne kadar idi? 10 kilo işletmişler. 22 kilo. Ne kadar gönderdi? 20 kilo. 20 kilo da un gönderdi. Budur bak, gönderdikleri budur. Ne et var bu boyda millete? Bu nedir böyle? Halva. Bir halva ile millet yola salınacak. Dünenden... Köreğimiz yok. Hala gelmeyiz. Ne gör? Hiç tat yoktu. Kim alacak? Kendini yok. Kesin. Yaşadığı evde. Evet. Cep tanım. Baba bu cihazı. Bu iki tane otaktı çiçeği. Qonşudan borc alıb, gedib yar alıb gəlib. Bir de vicdansızdı o. Bax, yaşadığı evdə. İkinci mətə belə. İkinci mətə. İndi get içərinə çək. Əzləyicilər, şəhidimiz hazırda, bax, gördüyümüz iki otaqlı, qonşuların bildirdiyinə görə iki otaqlı, bax, bu evdə yaşayırlar. Qonşular qeyd edir ki, evin heç bir mənzil şəraiti yoxdur. Hazırda gördüyümüz kimi taxta. Keçin. Bax, bunun orvatı budur mu? Bir belə yağ, bir belə un, bir belə də pesox. Bir düz əməlli şey də verməyik bunun hökumət. Niyə heç nə lazımdır? Bizim uğrumuzda gedibdir. Belə danışma. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.